Müəllim bir şama bənzər, özünü əridərək başqalarına işıq verər. Türk dünyasının böyük oğlu Mustafa Kemal Atatürk'ün bu sözləri işini sevən, fədakarlıq etməyi bacaran əsl müəllimlərə aiddir. Öz ömrünü gələcək nəslin yolunu işıqlandırmağa həsr etmiş müəllimlərdən biri də haqqında söz açacağımız Respublikanın əməkdar müəllimi, tədqiqatçı alim Mirələm İbrahimli idi. İstər sıravi müəllim kimi, istər Ağcabədi Pedagoji Kollecinin direktoru kimi çalışdığı dövrdə Mirələm İbrahimli bütün fəaliyyətini gənc nəslin təlim tərbiyəsinə həsr etmişdi. O, dürüstlüyü, vətənpərvərliyi, idarəçiliyi ilə hər zaman nümunə olmağı bacarmışdı. Elə buna görə də 2023-cü ilin noyabrında onun vəfatı bütün tanıyanları, bütün ziyalıları, eləcə də doğma kollektivini çox sarsıtmışdı. Həmin insanların xatirələri, Mirələm İbrahimliyə olan sevgi dolu fikirləri o qədər çox idi ki, nəhayət qısa zamanda bu xatirələr bir kitab halında çap olundu. Bu günlərdə Ağcabədi Pedagoji Kollecində Əbədi İşıq adlı həmin kitabın təqdimatı keçirildi. Tədbirin aparıcısı, Ağcabədi Pedagoji Kollecinin direktor müavini Rövşən Bayramov, Mirələm İbrahimlinin dövlətə, dövlətçiliyə sadiq bir insan olduğunu xatırladaraq, tədbiri Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə açıq elan etdi. Sonra torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin və Mirələm İbrahimlinin xatirələri bir dəqiqəlik sükutla yad olundu. Bundan sonra Ağcabədi Pedagoji Kollecinin direktoru Bəxtiyar Əliyev çıxış edərək qonaqları salamladı, Mirələm İbrahimli ilə bağlı xatirələrini bölüşdü. Tədbir digər çıxışlarla davam etdi. Rayon ziyalısı Tofiq Zeynal, Dini Qurumlarla İş üzrə Dövlət Komitəsi Ağcabədi Bölgəsi üzrə Şöbə Müdiri Əlzadə Nəcəfov, Fəlsəfə Elmləri Doktoru Professor Əyyub Kərimov, Fəlsəfə Elmləri Doktoru Dosent Zeynəddin Şabanov, Siyasi Elmlər Doktoru Hüseyin İbrahimov, Əməkdar Müəllim Zəhra İbrahimova, Qabaqcıl Maarif Xadimi Ədalət Hüseynov, El Axsaqqalı Heydər Məmmədov, Aran qəzetinin redaktoru Məhsəti Musa, Azərbaycan Yazıçılar Birliyinin üzvü Zahid Afşar və digərləri çıxış edərək Mirələm İbrahimlinin həm pedaqoq kimi, həm bir insan kimi şərəfli ömür yoluna nəzər saldılar, xatirələrini bölüşdülər. Çıxışlarda həmçinin onun Azərbaycan folklorşünaslığında folklor atlası problemi mövzusunda fəlsəfə doktoru dissertasiyası haqqında da söz açıldı. Gələcəkdə həmin elmi tədqiqat işinin kitab halında çap olunmasının folklorşünaslığa bir töhfə ola biləcəyi vurğulandı.